bir sıra insanlar üçün ilk baxışda müstəqil görünən, hətta müxalifət mövqeyində görünən bir sıra insanlar üçün müxalifətin aparıcı qüvvəsi ilə opponent münasibətlərində olmaq özünü qoruma vasitəsinə çevrilir. Bilirsiniz, onlar indi məsələn aydın məsələdir. Açıq-aşkar satqınlıq edənlər var, gedib hökumətin böyründə nələrsə əldə edənlər var. Onlarla bağlı cəmiyyətin münasibəti çox sərt olur. Bir sıra adamlar bunu özünə rəva görmür, amma həm də özünü qorumaq istəyir. Onlar istəmir ki, onlara da münasibət xalq cəbhəsinə, milli şuraya, real müxalifətə olan münasibət olsun. Onlar dərhal bizi ilə özlərinin arasına məsafə qoyurlar. Hökumətə mesaj verirlər ki, biz özümüz tək başına tənqid eləsək də, biz təhlükəli deyilik. Biz xalq cəbhəsinə, milli şuraya da qarşıyıq. Biz lazım olanda dərhal çıxırıq, bir bəhanə tapırıq, deyir ki, hə, Əli Kərimlidənsə elə İlham Əliyev qalsın. Və bu mesajla özlərini qorumuş olurlar. Çox təəssüf ki, belə bir qütüb də var. Bu bizim cəmiyyətimizin, çox təəssüf ki, Aytən xanım, bir çatışmayan, şikəst bir cəhətidir. Bir sıra avtoritarizmdən demokratiyaya keçən ölkələrdə bu proses təqribən belə keçib. Hansısa bir müxalif qüvvə, müxalif koalisiya irəli çıxır və demokratik dəyişikliklərdən maraqlı olan bütün insanlar, blokçular, jurnalistlər, vətəndaş cəmiyyəti, nisbətən xırda müxalif partiyalar toplaşırlar o böyük qüvvənin ətrafında, cəmiyyətdə iki qütüblü sistem formalaşır və millət xilas olur. Amma çox təəssüf ki, Azərbaycanda ilk baxışda məntiqlə izahı çox çətin olan bir proses var ki, bugün mütləq əksəriyyət, ədalətli insanlar qəbul edir ki, Xalq Cəbhəsi Milli Şura Birliyi Azərbaycan hakimiyyətinə qarşı mübarizənin önündədir. Amma bir çox insanlar dəyişikliyi arzulasa da və bilə-bilə ki, bu dəyişikliyi gətirməyin ən qısa yolu, hazırda meydanda olan, mübarizə aparan, qurbanlar verən, fədakarlıq edən bu qüvvəyə, gücünə güc qatmaqdır. Onlar bizim gücümüzə güc qatmaqdandırsa, bir fürsət tapıb ayağımızdan çəkirlər. Çox təəssüf edirəm və əslində bizim ölkəmizdə dəyişikliklərin ləngiməyinin səbəblərindən biri də budur. Demokratik qüvvələrin konsentrasiyasına, təmərküzləşməsinə mane olunur. Biz bütün gücümüzlə o təmərküzləşmək üçün çalışırıq, amma biriləri də hansısa öz egolarına görə, bəlkə hikkələrinə görə, bəlkə özünü qoruma instiktinə görə, bəlkə anlaşılmazlıq səbəbindən, bəlkə vəziyyəti düzgün qiymətləndirməmə səbəbindən, bax bu prosesdə mərkəzdən qaçma meyilləri yaradırlar və bütün demokratik qüvvələrin bir mərkəzdə toplanmasına mane olurlar. Qeyd elədiyiniz kimi, Əli bəy, son günlər sizin istefanızı tələb eləyirlər. Nə ilə əsaslandırırlar bunu? Hə, deməli, Aytən xanım, bax, mən dedim ki, bir gündə 14 səhifə mənə qarşı sponsorlu paylaşım eləmişdi. Orada elə əsas motiv bu idi. Mənim istefam tələb olunurdu. İndi mənə məlumat verirlər ki, Axsan xidmətin əməkdaşları imza topluyurlar. Bilirsiniz, orada xüsusi bir imza kampaniyası başlayıblar və Asan xidməti cəlb ediblər bu işə. Dövlətin Asan xidmətinə, Asan könüllüləri, onları vaxtı ilə Fuad Ələsgərov formalaşdırmışdı və fikirləşirdilər ki, nə zamansa hökumətin əlində bir siyasi dəyənək olar. Çox təəssüf edirəm mən bu gənc insanların bu işə razılıq verməklərinə. Onlar onsuz da qabiliyyətli gənclərdir. Azərbaycanda demokratik dəyişikliklərdən sonra onlara yenə də ehtiyac var. Amma çox təəssüf ki, görür onları işləri ilə təzyiq edib bu prosesə qoşublar. Onların vasitəsilə imza kampaniyası başlayıblar. Hökumət mediası bunu qızışdırıb və hökumətin özünün öndə gedən müxalifətinə qarşı kampaniya aparmağından təbii nə ola bilər, Aytən xanım? Hökumət tələb eləyir mənim istefamı. Mən İlham Əliyevin istefasını tələb eləyirəm. Mən niyə görə tələb eləyirəm İlham Əliyevin istefasını? Mən ona görə tələb eləyirəm ki, İlham Əliyev seçkiləri saxtalaşdırır, ölkədə korrupsiya piramidası yaradıb, insanları əsassız olaraq repressiyaya göndərir, Qarabağ qaziləri repressiya olunur, hətta onların erməni gülləsi ilə yaralanmış onurğalarının üstündə tullanıb düşürlər, işgəncələr cəzasız qalır. Gəncədə, Tərtərdə, Nardaranda insanlara divan tutulur, yüz minlərlə insan ölkəni tərk etmək məcburiyyətində qalır, ölkənin 10 milyardlarla pulu talan edilir. Budur mənim səbəblərim. Amma məndən istefa tələb eləyənlər kimdir və məndən nə istəyirlər? Mən o işlərin hansını görmüşəm? Hansı saxtakarlığım, hansı korrupsiyam, hansı repressiyam, hansı qanun pozuntularım var? İkincisi, hökumətin nə həddi nədir ki, məndən istefa istəsin? Məndən istefanı ancaq cəbhəçilər istəyə bilər. Mən dövlət
rəhbərliyi deyiləm ki, dövlət rəhbərliyi bütün vətəndaşların xidmətində olmalıdır. Onun, əlbəttə, bütün vətəndaşların haqqı var ki, məsələn, prezidentdən, parlamentdən istifa tələb eləyə bilsin. O, bütün millətə xidmət eləməlidir. Səs vermirsənsə, onun istifasını da tələb eləyə bilərsən. Amma mənim hansı vəzifəm var ki, mən cəbhəçilərin sədriyəm. Cəbhəçilər mənim istifamı istəsin, tələb eləmək lazım deyil ki. Elə təqribən heç çox da lazım deyil. Müəyyən bir hissəsi hiss elətdirsə ki, onlar mənim sədriyimdən məmnun deyirlər, mən dərhal çəkilərəm. Mənim bu günləri xalq cəbhəsinin sədri olmaq mənə hansı imtiyazlar verir? Məhrumiyyətdən başqa mənə hansı imtiyazlar verir? Desinlər görün mənə, mənim hansı imtiyazlarım var ki, mən o imtiyazlarımı itirərəm həmin bu vəzifədən imtina eləsəm, AXCP sədri vəzifəsindən imtina eləsəm. Bir anlıq düşünün. Niyə görə sizə deyirəm? Mən əlbəttə sizin də bu sualı verməyinizi təsadüfi hesab eləmirəm, Aytan xanım. Mən dedim axı ki, bunu hökumət mediası gətirib gündəmə, asan xidmət gətirib gündəmə. Hökumət istəyir ki, qarşısındakı əsas müxalifət qüvvəsinin sədri çəkilsin kənara. Bir anlıq tamaşaçılarımıza müraciət edirəm. Bizi nə qədər adam izləyirsə. Tutaq ki, mən çəkildim AXCP sədriliyindən, elə siyasətdən də çəkildim. Hökumət sevinər, sevinməz. Hökumətin işi asanlaşar, asanlaşmaz. Nə qədər mənə qədər partiya liderləri, prezidentliyə namizədlər olub çıxıb gediblər, artıq demək olar ki, aktiv siyasətdə deyirlər, onların hansının yeri doldurulub? Əli Kərimli gedəndə nə olacaq? Hökumət sevinəcəkmi? Niyə görə müstəqil mediada hökuməti sevindirmək üçün özünün əlindən gələn nəyisə bir, hansısa bir damlanı ora əlavə eləməlidir? Və nəhayət, bu günləri AXCP sədri olmaq böyük bir məhrumiyyət deməkdir. Və bu məhrumiyyətləri mən yalnız ona görə daşıyıram ki, mənim qəlbimdə millətimi xilas etməyə yardımcı olmaq kimi bir arzu var. Yoxsa ki, mənim həyatım burada indi siz bilirsiniz artıq, prezident aparatının rəsmisi belə mənim bu iş otağımın 7 kvadrat metr olmağını gülür. Mən deməli uzun illərdir pasportum yox, ölkədən çıxa bilmirəm, regionlara gedə bilmirəm. Mən xatırlamıram ki, bəlkə 20 ildir mən heç istirahət nə olduğunu bilmirəm. Ailəm çox ağır represiyalara məruz qalıb. Hamısını bir-bir sadalamıram. Bizim tamaşaçılar bilir. Partiyadaşlarım, müavinlərim, müşavirlərim, mühafizəçilərim, sürücüm, köməkçim, bütün ətrafım, hamısı siyasi məhbus. Yaxınlarımın hansının biznesi olubsa əlindən alıblar, banka hesablarını dondurublar, mülkiyyətini əlindən alıblar, həbsxanalarda illərlə yatızdırıblar. Nə əldə eləmişəm mən AXCP sədrliyindən? Mən fədakarlıq eləyirəm. Mən mübarizədən sadəcə olaraq qaçmıram. Mən mübarizədən qaçmıram, mən mübarizədən qaçsam öz şəxsi həyatımı tamam başqa cür qura bilərdim. Ona görə də bu xalqın içindən gəlmir, Aytan xanım, bu müxalifətin içindən gəlmir, xalq cəbhəsinin içindən heç gəlmir. Xalq cəbhəsinin içində mən çox məmnunluqla deyirəm ki, özümə böyük bir etimad görürəm. Ona görə də bax, əminliklə deyirəm ki, xalq cəbhəsi üzvlərinin azacıq bir hissəsi mənim istifamı istəsə, mən məmnuniyyətlə kənara çəkilərəm. Amma bu yoxdur. Mən millətimizdən də o dəstəyi görürəm və ona görə də ədalətli xalqımıza bu fürsətdən istifadə edib təşəkkür edirəm və onları əmin eləmək istəyirəm ki, hökumət tərəfindən gələn heç bir fitnə, hökuməti sevindirəcək heç bir təxribat bizim tərəfimizdən qəbul edilməyəcək. Biz bu ailə hakimiyyətinin axırına çıxmalıyıq. 26 ildir ata-oğul hakimiyyəti davam edir. Ondan əvvəl Heydər Əliyevin Komünist Partiyasındakı hakimiyyəti davam edib, demokratik düşüncəli insanların bugün gündəmində Azərbaycanı yarım əsrlik ailə hakimiyyətindən xilas eləmək olmalıdır. Yoxsa ki, bugün azadlığı bahasına, canı bahasına, dostlarının, ailəsinin məhrumiyyəti, həbsi bahasına, mübarizə səngərini tərk etməyən insanları hədəf götürmək hara aparacaq Azərbaycan demokratiya? Bu, Azərbaycanın demokratikləşməsini tezləşdirəcəkmi? Əli bəy, baxın, qeyd edirsiniz ki, siyasi mühacirlər var xaricdə ki, böyük, yəni belə deyək də, həqiqətən də bu ümumi mübarizəyə fayda verirlər. Ancaq həm də qeyd edirsiniz ki, məsələn, insanlar var ki, hətta müxalifətin içində belə deyək, və yaxud da ki, bunu gəl, mən öz dilimdən sayaq, mən özüm, misal üçün, iddia edirəm ki, müxalifətdə olduğunu iddia edən insanlar var, xaricdə yaşayırlar və Əli Kərimlinin istifasını tələb edirlər və deyirlər ki, mübarizədən Əli Kərimli çəkilsə, böyük işlər olacaq. Deməli, bu insanlar əslində hökumətin diktəsi ilə iş görürlər. Belə adlandırmaq olar mı onları?
Bilirsiniz Ayten xanım, mən hamını ümumiləşdirmirəm. Bilirsiniz, indi bizim tam demokratik cəmiyyətimiz yoxdur, amma pluralizm var. İnsanlar özlərini ifadə edirlər. Mən o iddiada deyiləm ki, Əli Kərimini sevməyən, onun siyasətdən getməsini istəyən adamların elə hamısı hökumətin adamlardır. Xeyr. Burada deməli ən müxtəlif siyasi qısqanclıq var. Sadəcə bəyənməməzlik var. Fərqli fikirdə olmaq var. Sadəcə mən o insanlara izah eləmək istəyirəm ki, bizim onsuz da demokratik Azərbaycanda yarışmaq və xalqın səsi ilə hökumət və parlament qurmaq imkanımız olacaq. Bizim o həmvətənlərimiz niyə Avropada yaşamaq məcburiyyətində qalırlar? Onların hamısını biz dəvət edəcəyik demokratik Azərbaycanda yaşayacaqlar. Burada özləri hansısa partiyaya qoşulacaqlar, kampaniya aparacaqlar. Məni istəmirlərsə mənim əleyhimə kampaniya aparacaqlar azadlıq şəraitində. Heç kim onlara maneə olmayacaq. Televiziyalarda sözlərini deyəcəklər. Amma bu gün ölkəni tamamilə əsarətdə saxlayan bir ailə hakimiyyətindən xilasdır gündəmdə. Və biz faktiki qurbanlar verə-verə bu mübarizəni aparırıq. Gedib 5000 kilometr, 6000 kilometr kənardan rahat həyatınla yaşayıb, oradan bir iki gündən bir Əli Kərimli istifa versin. İstifa versin, sənə nə olacaq bundan, qardaşım, bacım? Sənə nə olacaq? Əgər sən doğrudan siyasətlə məşğul olmaq istəyirsənsə, kimsə bu ölkədə yeni bir cəbhə açmaq istəyirsə hökumətə qarşı, mən ona mani olaram mı? Olmuşam mı indiyə qədər? Kimə mani olmuşam? Yox, yaxşı. Tutaq ki, belə mani olmaq istəsəm, necə mani olacaq? Çıx müxalifət ol. Məndən də yaxşı, sistemli, əsaslandırılmış şəkildə təşkilatlan. Mən 10 min, 20 min adamı təşkilatlandıra bilirəm, sən 30 mini, 40 mini təşkilatlandır. Mən mitinglərə 20-25 min adamı gətirə bilirəm, sən 50 mini gətir. Gətir, mən gedim sənə qoşulub. Qəbul eləyim. Mən nə zaman demişəm ki, mən prezident olmalıyam, mən prezidentliyə namizədəm. Nə vaxt demişəm mən bunu? İndiyə qədər bütün keçirilən seçkilərdə mən kiməsə güzəşt eləmişəm. Baxın, mənə deyirlər ki, indi bəziləri kampaniya qoşulublar. 26 ildir, 26 ildir. Təbii ki, o 26 il mənə aid deyil. Mən onun əhəmiyyətli bir hissəsini lider deyildim, partiya sədri deyildim. Amma indi hamı çıxıb meydandan, məni görürlər. Minnətdar olmaq və kömək eləmək əvəzinə, yox, 26 ildir, 26 ildir. Yaxşı, bu qədər müddətin ərzində kim sizin əl qolunuzu bağlayıb? Bəs siz haradaydınız bu 26 ildə? Yaxşı, indi haradasınız? Gəlin, mən çiyindaş axtarıram. Mən çiyindaş axtarıram. Əziz Azərbaycan xalqı, bax, bizim elədiyimiz göz qabağındadır. Mitinglərimiz göz qabağındadır. Yaşadığımız həbslər göz qabağındadır. İndi bir düşünün ki, heç artıq demirəm. İkinci bir xalq cərbəsi, ikinci bir milli şura da olsa ölkədə, biz də onlarla bax beləcə əl-ələ versək, gücümüzü toplasaq və birlikdə daha böyük qüvvə ilə bu rejimin üzərinə geçsək. Qalib gələrik mi? Yəqin ki, qalib gələrik. Yaxşı, bu qədər adam yığışıb xalq cərbəsinə, Əli Kərimliyə qarşı kampaniya aparmaqdansa, hamımız yığışın, bir dənə xalq cərbəsi qurun. Mən həmin o yeni təşkilatla obrazı deyirəm xalq cərbəsi, yəni xalq cərbəsi gücündə bir təşkilat, bir koalisiya. Yeni olsun, köhnə olsun, ənənəvi olsun, qeyrənənəvi olsun, bir təşkilat yaradın. Mən də həmin təşkilatla əl-ələ verim. Cəbhəçilər sizinlə əl-ələ versin. Milli Şura sizinlə çiyin-çiyinə mübarizə aparsın. Gərək ölkəni xilas edək. Yoxsa ki, mən kimə mani olmuşam? Mübarizə aparmaq ya istəmir, ya qorxur, amma eyni zamanda özündən bir addım öndə olanda qəbul eləmək istəmir.